Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Özünə hörmət edən bəzi nazir və millət vəkillərindən bir daha vurğulayıram ki, mən Saatlı rayon Dədə Qorqud kənd sakini ehtiyatda olan hərbi qulluqçu Gizir Abasov Cavanşir İmanquluoğlu, onu deyə bilərəm ki, mən Saatlı rayon İcra Bakı Sıra Qəddin Cabbarov yoldaşdan, kəndin bələdiyyə sədri Rəşidov Nazim sahib oğlundan bir neçə vaxt bundan öncə görüntülərlə şikayət etmişdim, lakin buna baxmayaraq Dədə Qorqud kəndinin kollektoru hələ də qazılmamışdır. Xəstəxana acıncaqlı yenə də vəziyyətdədir. Uşaq bağçası Dədə Qorqudun acıncaqlı vəziyyətdədir. Bununla əlaqədar bunlar məni bir neçə il bundan öncə Sıra Qədin Cabbarov Saatlı rayon mərkəzi xəstəxananın baş həkimi müavini Əliyev Aydan Balakişoğlunun vasitəsilə məni öldürtdürmək istəyirdi, məni dəlixanaya göndərib dəlad edib öldürtdürmək istəyirdi iynə üsulları ilə və yaxud müxtəlif üsullarla. Bununla bağlı mən bu görüntülə şikayət bildirdim cənab prezidentin və vitse prezidentin ünvanlarına. Hətta bir neçə ildir ki, mən acından səfalət içində yaşayırım, hal-hazırda mən zibilxanalardan çörək yığıb verirəm. Allaha min şükür ki, onun qiyməti 27-30 manat olandan bəri daha da zibil qabrında çörək tan yoxdur. Ki, mən sabah Ermənistan əlmə ağabarı götürüb keçsəm, əsir keçsəm, bilin ki, məni bu yollara vadar edən Sıra Qəddin Cabbarovdur, Saturan İcra Bakı və Saturan Dədə Qorqud kəndinin və Heydərabad kəndinin bələdiyyə sədri Rəşidov Nazim sahiboğludur. Məni bu yollara vadar edən ki, sən keç Ermənistanın Paşinyanın çörək istə və yaxud çörək pul istə. Rəşidov Nazim sahiboğlu və Saturan İcra başçısı Sıra Qəddin Cabbarov yoldaş, məni babayizm bizim sevimli Azərbaycan xalqım, bir Allah hamd olsun məni xırtdəyə yığıblar, məni bezdiriblər, məni polis əlinə döydürdürürlər, söydürdürürlər, ailəm uşağımı söydürdürürlər, var yoxumu söydürdürürlər. Prezidentə mən müraciət eləmişəm, rəsmi şəkildə 5 il müddətində prezident bunların öhdəsindən gələ bilmir. Vitse prezident bunların öhdəsindən gəlmirlər. Bəs biz nə etməliyəm? Mən Ermənistana keçsəm, mən sabah başıma bir iş gəlsəm, bilin ki, məni bu yollara 2 dənə şəxs vaad edir. Mən öz başını keçmirəm. Məni siyasi bağımçı yollarla məni məcbur edirlər ki, mən əlmə ağbarı götürəyim, ağa sikətim, keçim Ermənistana, təslim olum. Orada heç olmasa mən bitkə çörəyəm, gətim burada alimentə verim, balalarım yesin.